Oktyabrın 13-ü Sabunçu rayonu Bakıxanov qəsəbəsində qətl hadisəsi baş verib. 35 yaşlı Elməddin Hüseynov qohumu Nəsimi Hüseynov tərəfindən bu ərazidə bıçaqlanaraq qətlə yetirilib. Araşdırmalarla 1984-cü təvəllüdlü Nəsimi Hüseynovun Sabunçu rayonu Bakıxanov qəsəbəsi ərazisində aralarında yaranmış mübahisə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək əmisi oğlu Elməddin Hüseynovu rəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Farsla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci rəsdən adım öldürmə maddəsi ilə cinayət işi başlanıb, Nəsimi Hüseynov şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edəcək.